Sağ olun. Qazanınız mübarək. Salam, qazanınız mübarək. Zəhmət olmasa, zəhmət olsa buranı boşa. Gəl. Yox, sağ ol. Evet, düşünceleriniz? Azarlığın canlı yayınında geçecek. Azarlık gazetinin sayfasından dönmeyelim. Ben tapsım. İlk gündən qanunsuz idi. Ölkədə həyata keçirilən siyasi repressiya siyasətinin nəticəsi idi. Və çöldə çöldə burada olmaz. İşçi sözü deyir. Və nə qədər ki Azərbaycanda söz fəaliyyət azadlığı məhdudlaşdırılır. Repressiya mühiti hakimdir. Repressiya siyasəti aparatı fəaliyyət göstərir. Ölkədə bugün bizdən çıxıb şəhərdən orada bütün televiziyalar çəkildi. Orada heç kimdə etiraz eləməz. Orada canlı yayım gedir. Özünüz bir sürətə salsan. Yollaş lütfən. Burada heç bir problem yoxdur. Mən sözümü davam edirəm. Biz bugün azadlığa çıxsaq da bizim çox dəyərli silahdaşlarımız, dostlarımız bugün siyasi məhbus həyatı yaşamaqdadırlar. Və bu onu göstərir ki, əslində bu vaxtaşırı bir neçə siyasi məhdusun azadlığa buraxılması əslində gözəl küfürmək üçündür. Nə qədər ki, söz fəaliyyət azadlığı təmin olunmayacaq, nə qədər ki, repressiya aparatının fəaliyyəti olunmayacaq, yeni insanlar siyasi məhduslarla yaşamaya məhkum olacaq. Bizim əsas məqsədimiz, ölkəmizdə demokratik azadlıqların təmin olunmasına nail olmaqdır. Və azadlığa çıxmağımıza görə ilk növbədə sosial şəbəkələrdə olan sizlərin vətəndaşları, vətəndaşlarımıza tərk elə. Yaşınlaşdırırsa çöldədir. Demokratik müxalifətə təşəkkür edirik, beynəlxalq ictimaiyyətə təşəkkür edirik. Onların təzyiqləri, onların davamlı mübarizəsi olmasaydı biz azadlığa çıxmazdı. Və biz bugün azadlığa çıxıb mübarizəmizə qaldığımız yerdən davam edəcəyik və inanırıq ki, bizim mübarizələrin nəticəsində ölkəmizdə demokratiya qalib gələcək. Sağ ol. Eşq olsun bəy. Yan baxa da görə.